Salam dəyərli izləyicilərim, hər vaxtınız xeyir olsun. Mən Fiziks Akademiyasının Azərbaycan dili və ədəbiyyat müəllimi Türksel Mirzəyev. Sizinlə bugün növbəti qızıl qaydalar üçümüzün izahına baxacağıq. Siz əgər mənim abituriyentlər üçün olan qruplarıma qoşulmaq istəyirsinizsə 077 598 38 00 qeyd edeyim ki, abituriyentlərimizə həftədə 3 dəfə canlı dərs keçiririk. Yox, MIK sertifikasiya üçün olan qruplarıma qoşulmaq istəyirsinizsə 055 527 25 99 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Qeyd edeyim ki, MIK və sertifikasiya isə həftədə 4 dəfə canlı dərs keçirəm. Həftədə 4 dəfə. Biri sırf mətn günü olur. Bilirsiniz ki, mətn artıq daha çox düşür imtahanlara, mətn əsasdır. Gələndən bəlkə heç qrammatika düşmədi, ancaq mətn düşdü. Gəlin başlayaq qızıl qaydalarımızın izahına. Birinci qızıl qaydamızda belə deyilir ki, çı çı çu çu şəkilçisi əksər hallarda isim düzəldən şəkilçidir. Yəni çox hallarda çı çı çu çu ilə demək olar ki, ancaq isim düzəldir. Biz bunları bəzən qarışdıra bilirik. Deyirik ki, əlaçı şagird. Necə şagird? Əlaçı şagird. A deyilir, mən sifətdə ola bilməz o isim düzəltsin. Dənizçidir, qırçıdır, əlaçıdır, xəbərçidir. Bunlar hamısı isim düzəldən isimdirlər. Və burada çı-çı-çı-çı demək olar ki, isim düzəldir. Başqa heç nitqisəsini düzəltmir. Dənizçi, qırçı, əlaçı, xəbərçi bu tipli sözlər. Bu sizi niyə yaralda bilər? Deyirlər ki, mənim ismin yanında işlənin axı. Bu zaman sizə nəyi xatırladım? Biz bilirik ki, ipək parça. Ne deyil? Taxta qapı. Bizim material bildirən sözlərimiz ipək, taxta, dəmir, gümüş, qızıl, metal. Bunlar hamısı belə deyək, material bildirdiyi halda isimdir. Həmin bu dənizçi də, əlaçı da, xəbərçi də bu da həmin tipli sözlərdəndir. Elə bunlar da material bildirir da. Əlaçı, bu biraz loru izahdır. Yəni əlaçı fərqləndirmək üçün deyirəm. Əlaçı uşaq. Bu da uşağın materialını bildirir. Başa düşürsünüzmü? Ona görə biz ona necə sualı veririk. Amma bu belə deyək, bu sözlər isimdir. Çı-çı-çı-çı həmişə isim düzəldən şəkilçidir. Bunu yaddan çıxartmayın. Testdə qarşınıza çıxa bilər. İkinci qızıl qaydamız var ki, cəmaət, əhali, ictimaiyyət bu tipli sözlər heç vaxt cəm şəkilçisi qəbul eləməz. Bu isimlər, bu toplu isimlər. Bunları yadda saxlayırsınız. Həmçinin lıq-lıq-lıq-lıq şəkilçisini qəbul eləyib sənəd, peşə, ixtisas bildirən sözlər, müəllimlik, həkimlik, alimlik və yaxud da ki, əczaçılıq, bu tipli sözlər bunlar da heç vaxt cəm şəkilçisini qəbul edə bilmirlər. Bunlar da cəmlənə bilmir. Sizə sual verəndə ki, hansı isimlər cəmlənə bilmir, mütləq şəkildə mənə deyəcəksiniz ki, cəmaət, əhali, ictimaiyyət, bir də lıq-lıq-lıq-lıq şəkilçisi qəbul edib sənəd peşə ixtisas bildirən sözlər. Adlı hallı sözlər, adlı halda olan sözlər ismə aid cəm, mənsubiyyət, şəxs xəbərli şəkilçisini qəbul edə bildiyi halda hal şəkilçisini qəbul edə bilmir. Bunu da belə yadda saxlayın. İndi bunu ümumiləşdirəcəm. Ha, deyərsiniz ki, müəllim asan şeyi bura niyə yazıb? Təsirli hallı sözlər isə bilirsiniz ki, isimə aid xəbərli şəkilçisini qəbul edə bilmir. Bu da bizim bir qaydamız. Və yadınızdan çıxmasın ki, həmin bax bu 4 ünsür. Cəmaət, əhali, ictimaiyyət, həkimlik, müəllimlik, alimlik, adlı hal və təsirli hal. İsmə məxsus 4 qrammatik şəkilçisini qəbul edə bilmir. Qəbul edə bilmir. Edə bilmir. Bilmir. Belə. Yəni
Cəmaət sizdən əgər sual versələr ki, hansı variantdakı sözlər isma 4 qrammatik şəkilçini qəbul edə bilmir? Siz bu 4 ünsürün 4-ünü də götürə bilərsiniz. İsma 4 dənə qrammatik şəkilçi nədir? Hal, mənsubiyyət, şəxs xəbərlik, bir də ki, belə deyək, cəm şəkilçisi. Cəmaət halıdır, cəmi qəbul edə bilmir. Yerdə qalır 3-ü. Həkimlik, müəllimlikdir, cəmi qəbul edə bilmir. Adlı haldır, hal şəkilçisini qəbul edə bilmir. Təhsili haldır, xəbərliyi qəbul edə bilmir, qalan üçün qəbul edir. Bax, bunları mütləq şəkildə qeyd götürürsünüz. Mən dəri müdavimlərim. Da belə, da çox lazımdır. Və növbəti bizim, belə deyək, elə bil ki, sintaksin canı. Keçən dəfə məndən sintaksdan bağlı qızıl qayda istəmişdiniz. Çox dəyərli bir məqam görmüşük. Götürmüşəm. Bəzən dandən şəkilçili sözü görəndə onu belə təhlil edirlər. Baxın, bura baxaq. Nə etdi? Nəfəsi kəsildi. Xəbər. Nədən? İstidən. Bu da tamamlıq. Tamamlıq xəbər götürürlər. Bu, səhvdir. Siz dandən şəkilçili sözü görəndə mütləq onu tez tamamlıq və yaxud da yer zərfliyi götürməyə tələsmirsiniz. Ən çox da tamamlıq götürməyə tələsmirsiniz. Və onu yoxlayırsınız, şübhələnirsiniz ki, o səbəb zərfliyi də ola bilər. Dandən şəkilçili söz. Baxın, nəfəsi kəsildi. Nə səbəblə? İstidən və onu bərpa eləyə biləcəksiniz. İsti olduğu üçün. Ümumiyyətlə, yadınızdan çıxmasın ki, dığı, diri, dığı, dığı üstə gələk üçün ötürü görə sözləri gəlirsə, bu səbəb zərfliyidir. Yəni, bərpa eləyə bilirsiniz, istidən nəfəsi kəsildi. Nə səbəblə? Görsünüz, səbəbli yanlaşı bu var. Bu, nədir? Səbəb zərfliyidir. Və yaxud da soyuqdan titrək, nə edirdi? Titrəyirdi. Nə səbəblə titrəyirdi? Soyuq olduğu üçün. Bu da səbəb zərfliyidir. Xüsusi bir sizdən qayda tələb olunmur. Deyirəm ki, əgər o sözü görürsünüzsə, ona səbəb zərfliyi kimi yaxınlaşacaqsınız və görün, onu bərp eləyib dığı-dığı-dığı-dığı üstə gələk üçün ötürü görə əlavə eləyə bilirsiniz mi? Əlavə eləyə bilirsiniz, onu zərflik götürün. Bir də var, deyirəm ki, tamamlıq kimi kitabdan oxudum. Bu tamamlıqdır. Nə etdim? Oxudum. Nədən? Kitabdan. Kitabdan olduğu üçün oxudum deyə bilirik. Yox. Kitabdan oxudum. Bu tamamlıqdır. Tamamlıqla zərfliyi, səbəb zərfliyin tam şəkildə fərqləndirməyi bacarmazsınız. Növbəti bir şey də var ki, harada ə-əy yönlü hal şəkilçili söz gördüksə, onu tamamlıq kimi götürməyə də tələsmirik. Niyə? Çünki o məqsəd zərfliyi də ola bilər. Bu zaman isə həmin sözdən sonra maqmək üstə gələk üçün ötürü görə. Əgər harada maqmək üstə gələk üçün ötürü görə gördüksə, bu nədir? Məqsəd zərfliyidir. Məsələn, deyirəm ki, oxumağa getmişdi. Fikir verin, məqsədlik var. Nə məqsədlə getmişdi? Oxumağa getmişdi. Və yaxud da yazmağa gəlmişəm. Yazmaq üçün gəlmişəm. Nə etmişdi? Getmişdi xəbər. Nə məqsədlə? Məqsəd zərfliyi. Nə etmişəm? Gəlmişəm xəbər. Nə məqsədlə? Belə deyək, yazmaq üçün. Əgər onu biz bərpa eləyib, üstə gələk üçün ötürü görə qoya biliriksə, həmin sözdən sonra biz onu məqsəd zərfliyi götürür. Yox, qoya bilmiriksə, biz onu belə deyək, tamamlıq kimi götürürük. Deyirəm ki, kitaba bax. Nə et, bax, kitaba üçün bax deyə bilirik, yox. Deməli, bu nədir? Məqsəd zərfliyidir. Əsasən də məqsəd zərfliyi maqmək şəkilçili söz yönlük halda olanda olur. Yəni, maqmək şəkilçili söz yönlük haldasa 90% bilin ki, nədir? Məqsəd zərfliyidir. Bax, burada çox ehtiyatlı olmalısınız. Bu da yanıldıcı məqamlardan biriydi. Və növbəti qızıl qaydamız budur ki,
Biz bilirik ki, var, yox, gərək, lazım, mümkün kimi predikativ sözlər və sual əvəzlikləri suala cavab vermədən cümlənin ismi xəbərləri olur. Biz burada sual əvəzliklərini tam götürə bilmirik. Niyə? Sual əvəzliklərində bəzən sual əvəzlik, gəlin bunu deyək, sual əvəzlikləri ismi xəbər də ola bilər. Məsələn, deyirəm ki, sözün nədir? Nədir? Bax, burada dır-dır-dır-dır şəkilçisi var. Bu, ismi xəbərdir. Sual əvəzlikləri feili xəbərdir ola bilər. Deyirəm ki, Əli nə edir? Görürsünüz, nə edir? Hərəkət bildirən sözdür, sual əvəzliyi. Və bu da nə olur? Belə deyək, bizim bir növbəti qızıl qaydamız olur ki, sual əvəzlikləri feili xəbərdə ola bilər bəzən. Amma əksər hallarda 90% ismi xəbər kimi götürülür və yadınızdan çıxmasın ki, ya sual əvəzlikləri, ya da ki, var, yox, bu tipli sözlər, predikativlər heç vaxt suala cavab vermir. Burada yoxdur, biz adi xəbər götürük. Bu suala cavab vermir. Buna biz sual verə bilmərik. Bir də ki, sual əvəzlikləri heç vaxt suala cavab vermir. Və yadınızdan çıxmasın ki, 5 üzvümüz mübtəda, tamamlıq, təyin, zəhflik, xəbər, bu üzvlər suala cavab vermədən cümlə üzvü ola bilər. Nə zaman sual əvəzliyinə ifadə olunanda? Kim dərsini oxuyub? Burada mübtəda suala cavab vermədən cümlə üzvü oldu. Kimə sözünü demisən? Tamamlıq və s. belə. Və yadınızdan çıxmasın ki, var, yox, lazım, gərək, mümkün, bəs kimi predikativlər həmişə ismi xəbər olur. Bu da belə. Ümumiyyətlə, harada dır-dır-dır-düz gördünüz şəxs xəbərli şəkilçisi də o ismi xəbərdir. Ən çox hərəkət bildirənlər isə feil xəbərlərdir. Bu da belə. Bu da bizim növbəti qızıl qaydamız. Belə dəyərli müdavimlərim, mən yenə bax bu qızıl qaydaları kiçildirəm. İstəsəniz, skrin eləyib götürə bilərsiniz, surətini çəkib götürə bilərsiniz. Məndən hansı qızıl qaydaları izah eləməyimi istəyirsinizsə, mütləq şəkildə yorumlara qeyd eləyin. Fikirlərinizi, ola bilsin ki, mənim fikrimlə razılaşmışsınız, hər hansı bir iradınız var, nəsə sizə qaranlıq qalıb, nəsə sualınız var. Mütləq ki, hamısını yorumlara yazın, mən bir-bir oxuyub hamısını cavablandıracaqam. Oldu, söz verirəm sizə. Nə sualınız olsa, nə hansı mövzu ilə bağlı qızıl qayda çəkməyimi istəsəniz, yorum. Yazın ora, mən sizin qulluğunuzuyam. Oldu, hər birinizə həm həyatda, ən birinci növbədə həyatda, həm də təhsilinizdə uğurlar arzulayıram. Sağ olun, özünüzə yaxşı baxın.